علي فصاحة علي بلاغة علي كرامة مولا علي. Namazın tergibatı. Müstehebdir ki insan namazdan sonra müeyyen kadar tergibatla meşgul olsun. Yani zikretsin, dua ve Kur'an oxusun. Daha yaxşı olar ki, öz yerinden hareket etmemiş, dest namaz, gusul veya teyemmümü batil olmamış, üzü qibleye durup tergibatı oxusun. Tergibatın ərəbce olması vacib değil. Ama daha yaxşı olar ki, dua kitablarında qeyd olunanları oxusun. İmamlarımız aleyhimussalamlardan daha çox sifariş olunan təqibatlar Hazreti Zehra salamullahi aleyhanın zikridir ki, bu tertiblə deyilməlidir. 34 dəfə Allahu Ekber, 33 dəfə Elhamdülillah, 33 dəfə Subhanallah. Subhanallahı Elhamdülillahdan qabaq da demək olar. Amma daha yaxşı olar ki, sonra deyilsin. Müstəhəbdir ki, namazdan sonra şükür səcdəsi edilsin. Əgər alnı şükür etmək məqsədi ilə yerə qoysalar, kifayətdir. Amma daha yaxşı olar ki, 100 dəfə, yaxud 3 dəfə və ya 1 dəfə şükrən lilləh, yaxud şükrən, yaxud da əhvən deyilsin. Həmçinin müstəhəbdir ki, insana hər vaxt nemət yetişsə, yaxud hər hansı bəla ondan uzaqlaşsa, şükür səcdəsi etsin. Peygamber sallallahu aleyhi ve alihi ve selleme salavat. Her vaxt insan Peygamber sallallahu aleyhi ve alihi ve sellemin mübarek adını Muhammed, Ahmed yahut lakabını, künyesini Mustafa, Ebul Qasim vs. dese yahut eşitse, hatta namaz üstünde de olsa müstehabdir ki salavat göndersin. Hazret Resul-i Ekrem sallallahu aleyhi ve alihi ve sellemin adını yazanda müstehabdir ki salavat da yazılsın. Həmçinin daha yaxşı olar ki, hər vaxt o həzrəti yad etsə, salavat göndərsin.